Real TV Qırğızıstanın paytaxtı Bişkekdən xəbər verir. Bəli, bugün, yəni oktyabrın 13-də Müstəqil Dövlətlər Birliyinin dövlət başçılarının zirvə görüşü burada, bax gördüyünüz Askataş kompleksinin ərazisində keçiriləcək və artıq dövlət başçıları Qırğızıstandadır. Tədbir təxminən Bakı vaxtı ilə saat 11-də başlayacaq. Onu qeyd etməliyik ki, Bişkekdə keçirilən bu görüş əslində Müstəqil Dövlətlər Birliyinin müzakirə olunma ehtimalı olan sənədləri, xüsusilə tərəfdaşlıq haqqında sazişlər, terrorçuluq və ekstremizə qarşı mübarizə, humanitar sahədə qarşılıqlı fəaliyyət, eləcə də iqtisadi layihələrin müzakirəsi baxımından çox vacib olduğu vurğulanır. Bunu ekspertlər də qeyd ediblər. Və Askataş ərazisində bu Qırğızıstanın məşhur kompleksidir. Bu ərazidə artıq bir aya yaxındır ki, hazırlıq işləri görülürdü. Xüsusilə Müstəqil Dövlətlər Birliyi dövlət başçılarının məhz bu sammitində vacib əhəmiyyətli məsələlərin müzakirə olunması nəzərdə tutulur. Eləcə də Özbəkistan Prezidenti Şavkat Mirziyoyev bu tədbirdə Müstəqil Dövlətlər Birliyinin fəxri nişanı ilə, yəni bu Müstəqil Dövlətlər Birliyinin ali mükafatıdır. Bəli, Müstəqil Dövlətlər Birliyinin fəxri nişanı ilə təltif olunacaq. Qeyd edək ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev də sammitin işində iştirak eləmək üçün oktyabrın 12-sində Qırğızıstana gəlib və Qırğızıstanda Azərbaycan Prezidenti elə dünən, oktyabrın yenə də bir daha qeyd edirik, 12-sində Rusiya Federasiyasının Prezidenti Vladimir Putinlə görüşüb. Vladimir Putinlə görüşün təfərrüatı barədə biz dünən məlumat verdik, amma bir daha xatırlatmaq və daha ətraflı məlumat vermək istəyirik. Belə ki, Rusiya Federasiyası Prezidenti ilə Azərbaycan Prezidenti arasında keçirilən görüşdə xüsusi olaraq iki ölkə arasında ticarət mübadiləsi, sənaye korporasiyası, eləcə də nəqliyyat logistika sahəsində son dövrdə inkişaf edən əlaqələr, eləcə də yeni layihələrin müzakirəsi aparılıb. Daha sonra xüsusi olaraq kənd təsərrüfatı sahəsində Azərbaycanla Rusiya arasındakı bugünkü əməkdaşlıq səviyyəsinin daha da dərinləşməsi və yeni prioritetlərin müzakirə olunması da əlbəttə gündəliyə daxil idi. Digər tərəfdən isə Azərbaycan prezidenti ilə Rusiya Federasiyasının prezidenti arasında məhz təhlükəsizlik, regional təhlükəsizlik məsələləri də müzakirə olunub. Qeyd etməliyik ki, həm də Rusiya ilə Azərbaycan arasında dövlət komissiyasının, yəni hökumətlər arası dövlət komissiyasının fəaliyyəti də müzakirə olunub və bu komissiyanın hansı prioritetlər əsasında öz fəaliyyətini davam etdirəcəyi ilə bağlı iki ölkə başçısı müzakirələr aparıblar. Burada jurnalistlər üçün imkanlar yaradılıb, bəli, biz də real komandası olaraq sammitin işini bax bu Askataş kompleksində izləyəcəyik. Jurnalistlər bir qədər arxa tərəfdə yerləşdirilib. Xüsusi çadırlar jurnalistlər üçün qurulub və orada bütün imkanlar, texniki imkanlar təmin olunub. Bax gördüyünüz bu binada isə artıq hazırlıq işləri gedir və rəsmi qaravul düzülüb. Təxminən bir saatdan sonra dövlət başçıları rəsmi keçid edəcəklər və onları Qırğızıstanın dövlət başçısı qarşılayacaq. Ümumiyyətlə qeyd etmək lazımdır ki, Müstəqil Dövlətlər Birliyi 1991-ci ilin dekabr ayında yaradılıb. Azərbaycan bu birliyə 1993-cü ilin sentyabr ayının 24-də qoşulub. Və bugün Müstəqil Dövlətlər Birliyində 8 nizamnamə əsaslı, eləcə də ümumilikdə 90 təşkilat fəaliyyət göstərir. Yəni 69 ümumi sahəvi təşkilatlardır, 15 törəmə təşkilatda ümumilikdə 90 təşkilat fəaliyyət göstərir. Azərbaycan da Müstəqil Dövlətlər Birliyində məhz bu təşkilatlarla öz işini əməkdaşlıq və tərəfdaşlıq səviyyəsində qurub və şübhəsiz ki, Azərbaycanı digər üzv dövlətlərdən fərqləndirən cəhət odur ki, Azərbaycan burada həmişə öz prinsiplərini xüsusi rəy olaraq təsdiq etdirib. Bəli, Azərbaycan Prezidenti İlham Əliyevin sammitdə çıxışı nəzərdə tutulub, biz də real komandası olaraq sizə sammitdən ən son xəbərləri təqdim edəcəyik, bizi izləyin.